Yaxın günlərdə sentyabrın 25-i və 26-sında Bakı Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Lakin gecə və axşam saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal gəlb küləyi arabir gücləncək. Havanın maksimal temperaturu 23-26 dərəcəsində olacaq. Bölgələrdə də 27-dək yağıntılı hava şəraiti davam edəcək. Bəzi yerlərdə şimşək çaxacaq. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimallı olunur. Mülayim qərb küləyi arabir gücləncək. Havanın maksimal temperaturu Aran rayonlarında 23-28, dağlıq ərazilərdə isə 10-15 dərəcə isti olacaq.